Maska takılmalıdır. Niye takmışsın? Özümden korkmuyorum ona göre. Özündən qorxmadığını deyən bu şəxs fərqində belə deyil ki, çoxlarının qorxusuna çevrilə bilər. Pandemiya qaydalarına riayət edərək maska taxmaq virustan təkcə özünü deyil, həm də başqalarını qorumaqdır. Ölkəmizdə koronavirusa yoluxanların sayında kəskin artımın qeydə alınmasına baxmayaraq, hələ də pandemiya qaydalarını pozanlara rast gəlinir. Xüsusilə də qapalı məkanlarda pandemiya qaydalarının pozulduğunun şahidi oluruq. Elə Daxili İşlər Nazirliyi əməkdaşlarının keçirdiyi reyd zamanı da belə hallar aşkarlandı. Tətbiq olunan qaydalara əməl etməyən bu şəxslər müxtəlif bəhanələr gətirməklə əməllərinə haqq qazandırmağa çalışırlar. Taxmışam, maska üstümdə olub. İndi taxmamışam, üstümdə çəkəndə görünürdü orada. Çənədə idi. Düşüb aşağıda, sürüşüb mən neyim? Sürüşür aşağıda. Maska taxmama qaydası bilirsiniz. Deyə demək, sürüşüb aşağıda, iş görəndə balta vururam, sürüşür aşağıda. Neyim? Dükandan çölə çıxıb ona görə. Bəli, dükanda bilir, yerimdədir. Dükandan çölə çıxıb ona görə. Açıq, yox deyim, oradadır içəridə, tabletində. Ama yataqmamışsınız, hə? Yox, taxmamışsınız. Bilirsiniz ki, qanunlar uyğunlar. Bildiyimi bir səhvlik elədim. Paytaxtın müxtəlif ərazilərində keçirilən reydlər zamanı pandemiya qaydalarına əməl etməyərək qaydaları pozan şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Nəzarət profilaktik tədbirləri gücləndirilmiş qaydada davam etdirilir. Əsas diqqət istiqamət ona yönəlib ki, paytaxtda hər bir şəxs mövcud qayda və tələblərə əməl etməklə infeksiya riskinə qarşı dövlətin elan elədiyi qayda və tələblərə əməl etsinlər. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması üçün hər birimiz şəxsi səfərbərliyimizi nümayiş etdirməliyik. Reyd zamanı həmçinin həm vətəndaşlar, həm də sahibkarlarla maarifləndirici söhbətlər aparılıb. Onlara pandemiya qaydalarının tələbləri izah edilib.